Bugünkü dersimiz 4. sınıftan Unit 5 Holidays Lesson 3. Look at the picture, read and find the missing words. Şəklə baxın, oxuyun və ötürülmüş, buraxılmış sözləri tapın. Şəkildə baxırıq, sözləri əvvəl tərcümə eləyək. Deməli, jump over üzərindən hoppanmaqdır. Make a bonfire tonqal qalamaqdır. Nut qoz fındıqdır. Pistachio bu isə püstə deməkdir. Novruz holiday. Novruz bayramı. Novruz is an old holiday in Azerbaijan. Novruz Azərbaycanda qədim bayramdır. Novruz is a new day. Novruz yeni gündür. On this holiday, people clean their yards, houses and clothes. Bu bayram günündə əhali insanlardır həyətlərini, evlərini və paltarlarını təmizləyirlər. On Novruz holiday, yəni bu boşluğa holiday sözünü qoyacaq. On Novruz holiday, all family are at home. Bir Novruz bayramında bütün ailə evdə olur. They put on new clothes and begin the party. Onlar yeni paltarlarını geyinirlər və nişanlaya başlayırlar. People don't work on this day. İnsanlar bu günü, yəni həmin o günü işləmirlər. Novruz comes on March 21. Novruz bir bayramı Martın 21-də daxil olur. The symbol of Novruz is Samani. Boşluğa qoyacaq. Samani. For many people, Novruz is a favorite holiday. Bir çox insanlara görə Novruz sevimli bayramdır. Children like this holiday very much because they get presents from their parents. Uşaqlar bu bayramı çox xoşlayırlar. Çünki valideynlərindən bir hədiyələr alırlar. People usually have Azerbaijan plov, sweet cookies and fruits on the holiday table. Deyil, insanların bayram stolunda Azərbaycan plovu, şirniyyatlar və meyvələr olur. There are heart, star, oval, triangle, circle, sweet cookies, şəkər bura, paklava, baxırıq şəkildə burada var. Nut, pistachio, candles, colored eggs. Eggs and samani on the tray on the table. Deməli, stolun üstündəki sinidə ürək şəkilli, ulduz şəkilli, oval şəkilli, üçbucaq şəkilli, dairə şəkilli şirniyyatlar, şəkər bura, paxlava, qoz fındıq, pistachio isə uşaqlar püstə deməkdir. Candles, şamlar, colored eggs, rənglənmiş yumurtalar and samani on the tray, on the table. Yəni, stolun üstündəki sinidə bunlar olur. People make, bu boşluğa qoyacaq, bonfire. People make bonfire. Nə deməkdir, people make a bonfire? Yəni, insanlar tonqal qalayırlar. Bak, bu sözü qoyacaq ora. Make a bonfire, tonqal qalayırlar. They jump. Deməli, bu boşluğa isə qoyacaq jump over. Jump over dediyi üzərindən atlamaqdır. They jump over bonfires and sing songs about Novruz. Onlar tonqalın üstündən hoppanırlar və Novruz haqqında mahnılar oxuyurlar. Növbəti çalışmaya baxırıq. Look at the pictures and guess the words. Guess the words. Sözləri deyil, təxmin edin. Şəkillərə baxın, sözləri təxmin edin. We celebrate, celebrate burada qeyd etmək. We celebrate, nəyi biz Martın 21-də qeyd edirik? Bax, şəkildən də məlumdur ki, Novruz holiday. We celebrate Novruz on March 21. Bu şəkildəki deməli nədir? Tray. Tray isə sini deməkdir. Tray. There are many sweets on the tray. Bir sininin içərisində çoxu konfetlər var. Children, bax buradan şəkildən də görürük ki, uşaq neymi hoppanır. Children jump over bonfires. Tonqalın üzərindən hoppanır uşaqlar. Dedi bu nədir? Pistachio. Pistachio burada ar sözündən də
tübünün ar formasından da bildiği için pistachio sözünü cəmdə verməli. Pistachios are good for eyes. Nə deməkdir? Püstələr göz üçün yaxşıdır. They like chocolate with nuts. With nuts. Uşaqlar deyir şokolada, yəni fındıqlı şokolad xoşlayırlar. My grandfather plants. O da yenə gedir üstə. Pistachios trees in the garden. Yəni püstə ağacları bağda, püstə ağacları əkirlər. Növbəti çalışmamıza deyir. Prepare a presentation about Nowruz celebration. Nowruz deyir, mərasimləri haqqında prezentasiya hazırlayın. Bunu siz evdə özünüz yazacaqsınız. Bu çalışmanın. Bu kadar. Baxırıq, yeni sözləri, dərsinizin yeni sözlərini də burada qeyd eləmişəm. Dəftərinizə qeyd edirsiniz, yazırsınız, öyrənirsiniz. Make a bonfire, tonqal qalamaq. Jump over, üzərindən tullanmaq. Colored eggs, rənglənmiş yumurtalar. Pistachio, püstə, püstə ağacı. Celebrate, qeyd etmək. Not goes fındıq deməkdir.